Biz hal-hazırda Tovuzun Əlibəyli kəndindəyik. Yanımızda gördüyünüz şəxs isə doğulduğu gündən burada yaşayır. 16 yaşı var. Özünüzü təqdim edin zəhmət olmasa. Allah bilir. Ömər, siz bu kənddə yaşayırsınız. Doğulduğunuzdan dediğiniz kimi kənddə yaşayırsınız və sizdə heç bir qorxu yoxdur. Əksinə ruh yüksəkliyi var. Siz nə deyə bilərsiniz buna bağlı? Nədən qorxmaq ki olur? Ermənilər elə bilməsin ki, biz onlara torpaq verəcəyik. Onlardan biz torpaqlarımızı alacaq. Can Aykala, bak. Gör, gene mən gəlir buralarım, sərin mal gəlir dolur, qoyun dolur. Gene mən gəlir xərəkətçi buralarımızı alacaq. Özünüzü təqdim edin. Əlbəli Sürəddin Ziyadoğlu, Əlbəli vətəndaş. Əlbəli kənd sakinisiniz. Bəli, Əlbəli kənd sakinisiniz. Neçə ildir burada yaşayırsınız? 64-dən buradayım. 64-cü ildən burada yaşayırsınız. Bəli, bəli. Sizin üçün, belə deyim, necə dağ bu hava? Bizim üçün çox gözəl. Mən özüm 90-dan 95-ə qədər döyüşmüşəm, bu zonada olmuşam, öz zonamda. Bilirəm ki, ümumiyyətlə, Tovuz cəmaatında ruh yüksəkliyi var. Heç vaxt Erməniyə torpaqlarını verməzlər. Yox, əlbəttə. Siz nə deyirsiniz? Döyüş başlasa hazır mısınız? 100%. Bu dəqiqlərin özündə mən hazıram 100%. Nə mən hərbi, köhnə hərbiçilərin hamısı hazırdır. Nə demək istəyirsiniz istimaiyyətə, insanlara nə demək istəyirsiniz? Dövlətimizdən əmrini gözləyirik, dövlətimiz nə qərar isə ona da əməl eləmək. Ali Başkomandan əmrini gözləyirsiniz ki, müharibə başlasın və siz cəbhəyə gedəsiniz, döyüşəsiniz. Bəli, bəli. Bu yaşda, bu, belə deyim, abuhalada olmaq həqiqətən bizi sevindirir. 55 yaşım var, mən heç hələ də gedən deyirəm, nəyim mən? Özünüz görürsünüz hal-hazırda ki, bizim cəmaatda nə, heç biri heç yana da gedən deyirəm. Siz nə demək istəyirsiniz dayım? Can sağlığı, prezidentimizə can sağlığı, həmişə arxamızdadır. Biz de dayak ona, torpağımızı kasas bulup kasas dövdük. Var olun, teşekkür ederim. Yalnız sağ olsun. Sağ sağ. Bu kentte abu hava necədir? Çok yok. Bilirəm ki, Tovuz cəmaatı ümumiyyətlə ermənilərdən heç vaxt qorxmur. Əksinə hazırdılar ki, döyüşə getməyə. Siz nə danışmaq istəyirsiniz bu mövzuda? Sağ olsun ordumuz, düşmənin layiqində cavabını verdi. Tünnək ermənilər toçuqa hamısı vuruldu Allaha. Uşaqlar, analarımız, bacılarımız hamısı evimizdədir. Həyat davam edir. Yəni siz ermənidən heç nə qorxmursunuz, heç vaxt qorxmursunuz ermənidən və yaşadığınız evdəsiniz. Evinizi tərk edəmirsiniz. Kənd cəmaatının həqiqətən belə olması, ruh yüksəkliyində olması bizi sevindirir. Yəni ki, həyat burada yenə də davam edir. Bizim kənddə nə kənddə buraxılasan olmayıb. Bəyək dedim, körpələrimizə kimi hamısı kənddədir. Düşmən də nə qədər atsa da layiqında cavabını alır. Var olun, çox sağ olun, təşəkkür edirik. Bölgədən Tovuz rayonu Əlibəyli kəndindən sorğumuzu davam etdirəcəyik.